Müştərisi olan dizayner, yəni hal-hazırda AI-dan çox yaxşı istifadə eləyir. Yəni çünki işləri baya şey eləyir, yəni sürətləndirir. Çox məsələdə. Digər tərəfdən də ki, təbii ki, bəzi sahələr artıq ixtisara gedib. Yəni çünki əvvəl məsəl üçün adicə hər hansı bir montaj və sairə üçün vaxt ayrılırdısa, indi sadəcə yəni bir kliklə həll eləyirsə hər şeyi. Dediyim kimi, yəni dizayner var, çox yaxşı istifadə eləyir. Yəni təkcə bu məsələ dizaynda deyil. Yəni məsəl üçün mənə bu yaxınlarda bir intervyu olmuşdu qəzetdən. Çoxlu sual göndərmişdilər. Əvvəldən göndərmişlər sual. Bəli, sualları əvvəldən göndərmiş, 16-ya yaxın sual və ətraflı cavab istəyirdilər. Yəni onu oturub yazmaq həvəs istəyir. Bayağı bir işdir yəni, belə deyək. Səbir və vaxt şeyidir. Mən səsli cavablandırdım. Sonra AI vasitəsilə speech to text, yəni transkriptə keçirtdim. Hə, speech to text elədim, yəni danışığı mətnə çevirdi.